Növbədən kənar prezident seçkiləri ilə bağlı cəza çəkmə müəssisələrində də seçicilərin sərbəst seçimi təmin ediləcək. Bu barədə penitensiar xidmətin rəisi Mirsali Seyidov deyib. O bildirib ki, xidmətin tabeliyindəki qurumlarda səsvermənin təşkil olunması, səsvermə yerlərinin qanunvericiliyin tələblərinə uyğun hazırlanması və şəffaf keçirilməsi üçün addımlar atılıb. Mərkəzi Seçki Komissiyasının katibi Arifə Muxtarova isə çıxışında cəza çəkmə müəssisələrində və istintaq təcridxanalarında olan seçicilərin qanunvericiliyi ilə müəyyənləşdirilmiş səsvermə hüquqlarından bəhs edib. Qeyd edib ki, seçkilərlə əlaqədar bütün proseslər seçki qanunvericiliyin tələbləri və Mərkəzi Seçki Komissiyası tərəfindən hazırlanıb təsdiq edilən təqvim planı əsasında davam edir. Seminar müşavirənin sonunda mövzular ətrafında müzakirələr aparılıb və iştirakçıların sualları cavablandırılıb.